Fələstinin Səhiyyə Naziri May Əl-Keyla bildirib ki, Qəza zolağında fəaliyyət göstərən bütün xəstəxanalar yanacaq tədarükü almasa, 2 gün ərzində bağlana bilər. Bu barədə Əl-Ərəbiyyə telekanalı məlumat yayıb. Əgər 48 saat ərzində yanacaq çatdırılmasa, Qəza zolağındakı bütün xəstəxanalar fəaliyyətini dayandıracaq. Hazırda 25 xəstəxana yanacaq çatışmazlığı və ya ateşə məruz qaldığı üçün öz xidmətlərini göstərməyi dayandırıb. Cəmi 10 xəstəxana qalıb deyə Əl-Keyla bildirib. Qeyd olunub ki, Əl-Şifa tip kompleksi İsrail hərbçiləri tərəfindən mühasirəyə alınıb. Hazırda tip müəssisəsinin rəhbərliyi təxliyə ilə bağlı qərar qəbul etməyə hazırlaşır. Yəni, Qəza ərazisində humanitar böhran daha da dərinləşir. Hətta xəstəxanaların bağlanma təhlükəsi var ki, artıq bir sıra xəstəxanalar öz fəaliyyətini dayandırıb. Bunun da səbəbi İsrailin həmin xəstəxanalara atəş açmasıdır. İsrailin isə açıqlaması ondan ibarətdir ki, həmin xəstəxanalarda həm də Həmasın yaraqlıları gizlənir, amma əlbəttə ki, Fələstin tərəfi də bunu inkar edir.